Çökük güzgüdə baş optik oxa paralel düşən şüallar qaytdıqdan sonra kəsişdikləri nöqtəyə güzgünün baş fokusu deyilir və f hərfi ilə işarə edilir. Çökük güzgünün baş fokusu həqiqidir, çünki həmin nöqtədə güzgüdən qayıdan şüalların özləri kəsişir. Baş fokustan güzgünün təpə nöqtəsinə qədərki məsafə f də məsafəsi Güzgünün fokus məsafəsi adlanır. Bu məsafə sferik düzgünün əyrilik radiusunun yarısına bərabərdir.